Officeite mağazalar şəbəkəsi və Saliton mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı başladı. Köməkçisidir. Uy, qodosun olaram buna. Qəşə-qəşə təmizdə də qəşə-qəşə. Ay, sağ ol. Nənə, mən Novruz bayramını elə xoş deyirəm ki. Uy, niyə? Tonqala görə yoxsa kösayla keçələ görə? Ay, nənə, mən Novruz bayramını onlara görə xoşlamıram. Ha. Tətil olur gələnə xoş deyirəm. Dərslərimi eləmirəm. Çingizin nasıl de? Əlindən su içib elə bil. Ha, keç görün içəri. Keçər görmə, hə? Buyur. Papa, nə olub? Nə olub, haydi dadı? Nə olacaq, məni bir əbr eləyib. Hə, keç otağa görür. Keç otağa. Yusuf bəy, qızı, gəl. Sən qalx yuxarı. Qalx yuxarı. Ailə başçısı, necə? Hə, utanmırsan, sən qapı-qapı küp, kösa paltarında, kösa geyim keçimində. Mənim dostlarımın qapısını döyür. Nə olub? Haydi dadı, nə olub başına dönüm? Heç nə, nəzakət, daha bundan artıq nə olacaq? Heç nə. Mənlə tərəfdaşlıq eləyən şirkətlər hamısını tanıyıraq, gedib bir-bir qapıları döyüb papaq atır onları. Qəribə sözdür sənə bir doş. Nəzakət xan, mən neynəmişəm? Bu bayram bizim elimizin adəti, ənənəsidir. Mən də gedib qapı döymüşəm, demişəm ki... Bəsdi! Göz-gözə gəlsən. Bəsdi! Gedib qapıları döyüb papaq atır, hamısını da qayıdır ki, göz-gözə gəlsənə, bir daha dinin payını versənə, mənim dostlarıma deyir, səhərdən neçə adam mənə zəng eləyir. Tam belə küpəkən boyunu yerə soxum, ə? Tülkü bıx, bir dəqə dayan, almayla şəkər bura yemirlər, bir dəqə saxla görüm. Sən mənə nə demişdin, Akosa, bunun saqqalına bax. Sən mənə nə demişdin, ə? Nə demişdin? Demişdin ki, gedirəm bazarlıq eləmək. Hanı bazarlıq, hanı? Bir dəqiq, səbirli olun da, Nəzakət xan. Bazarlıq necə olur, mənim başım çıxmır. Bazarlıq deyil, baxın, baxın, bax, bax, alma, şokolad, qoz. Sonra bunun adı nə idi, bilmirəm mən bunun adı. Qoz girsin gözü və sənin qoz. İnnab da, iydədir. İnnabı, dən nə olmalıdır bazarlıq, pis bazarlıqdır. Az mənim ürəyimi partlatacaq, az mənim ürəyimi partlatacaq. Utanırsan heç? Sən bu elədiyin hərəkəti balaca uşaqlar eyri, yoxsa özünə bəy ilə əsrənin nümayəndəsi deyən Çingiz yox. Uzanıb burada da yatacaqsan, yuxarı gəlmə. Keçisi bugünkü kösaya buyunuz atır. Dağıl edin ya, buna bəyəmirlər. Bayramdır da, nədir ki? Yataram burada. Ya, incə qədər harada yatır?
torba dolu idi. Ay, bunları səhərə kimi yiyib bu bəxtəvər. Ay, cəmat 6-dan sonra yiyəndə partlamaya düşüb. Buna baxayım. Səni partlayasam, gör, bunlar heç nə yaxşı vaxtın olmayıb, yoxsa bunları da yiyərdin, Çingiz. Ay, Çingiz, oyan, Çingiz, vidadi gedir, oyan. Sənin boynunu yerə sox, mənim görürsün. Vidadi, buna baxayım. Lazım deyil, oyatma. Bu bayramda belə yadda qaldı. Ay, Vidadi. Bircə bu qalmış ki, cəmat bilsin ki, Vidadinin kürəkəni kosalıq edir. Qapı-qapı düşüb paypülü şığır. Özüm gedərəm, lazım deyil. Boşaldım. Gəl məni yola sağır. Sənin boynunu yerə soxum, elə bunu qarışıq yat. Ür. Ay, Vidadi. Bayaqdan baxıram sənə, əlin əlimin üstündə oturmuşsan. Sabah gəlin gedəcəksən, ər evinə gedəcəksən, qaynanın danışmasın, neynəsin? Boş bəkar oturmuşsan, bir əlvə əskə al, bir buraların tozunu al, bir səliqə səhmana bax. Ay, əlvə, mənim laf siz qaynadan betər oldunuz, Əlvə əlvə vurmayın mənim üçün, betər olaram da. Sabah ər evinə gedəndə başıma and içəcəklər ki, halal olsun adama ki, səni belə öyrədib yola salıb ər evinə. De, özümüzki nə deyirəm də? Deyirəm ki, şəkər bura paxlava pişir, bir evdən iyi çıxsın da. Mənə deyir ki, götürür mağazadan alginən yiginən. Əgər mən onu mağazadan alacaqam, sonra mən səni niyə almışam? Hədə. Baxşı, əsəbləşməyini. Nə oldu? Deyə gəlirsin. Kim gəlir? Səbinə xam gəlir. Yaxşı, sən get müştərilərlə məşğul ol. Qiymətləri ədəli dədəli şəkildədir. Kampaniyaları yaxşı başa sal. Get də. Salam. Əlik salam. Əleykümə salam. Kim olar bu? Kimdir görəsən? Pah! Yol verin, qudam gəlir. Ən əziz adam gəlir. Salam, xoş gəlmişsən, ay bəy xanım. Salam. Qapıdan üç dayanmışsan. Yox, girdim də. Yaxşıdır, bəlkə bir öpüşək, görüşək. Hə. Nə olub? Nə əcəb? Yaxşı, nə əcəb gəldin? Yaxşı görsən sən. Hə, sən də. Bizim bayram günüdür. Gəlib oğlum Çingizi görüm. Hə. Hə, nəvəm bəy qızını da görüm gəl. Yaxşı eləmişsən. Görüm necədirlər. Yeri gəlmiş gəl. Təhmin adında da gəlinim var, xatırlatmaq istədim. Təhminəni hələ gündə WhatsApp-da görürəm. Eləmi, o da keç. Hə, razıyım. Çox sağ ol. Sizin də bayramınız mübarək. Həm mən elə istəyirdim zəng eləyəm, sən məni qabaqladın. Nətə? Çingiz gəlib ora papaq atıb. Orada gedib atıb. Hə, o biraz bayram adət ənənələrin yaşadan adamdır da. Hə, özümüz yığışıb qeyd eləyərik. Neçə belə bayramlara çıxasın. Sağ ol, çox sağ ol qardaş, sağ ol, sağ ol. Çingiz mənim bir abir eləyib də. Yenə evlərə papaq atsa adam o qədər yandırmaz. Gedir ofislərə, şirkətlərə, bizim o Almaniyadan gələn əməkdaşlarımızın otel otağına da papaq atıb. Qardaş! Bu stolun üstündəki səmənin belindəki o qırmızı lentinə. Ay yananqa baldadanı, başı qırban olsun neylə? Sağ ol. Aramın mübarək olsun. Sağ ol. Sağ ol. Sağ, tatlı ləzzətli. Şəkər bura paxlava gətirmişəm. Ay bacı, sənin ilə gəlişin, belə sağlamlığın, duruşun məndən ötürü toy bayramdır. Sağ ol. Amma sənin bayram şiriniyyatının dadığı ləzzəti ayrı cürlə. Şəkər buram, paxlava. Çıxart görüm, çıxart görüm. Gör nə deyirəm. Hə, çıxart görüm. Bax, bu şəkər bura. Bu paxlava. Buyur. Sağ ol. Ay, bayram xonçası. Şor qoğalsız olmazam. Baba, bu da şor qoğalı. Sağ ol, ağzın şirin olsun. Kız atası Salamay bığları. Arvad tərəfindən ağarmış qardaşım, şikayətə gəlmişəm. Ay, bacı, yenə nə olub, nədən narazısan? Ha, nə olacaq, nədən narazı olmuyum ki? Sən o gezdəqə pis baxırsan da, qardaşım, pəhşi düzü 2 ildir, bir dənə 17-dir içində qalıb. Ey, ay, bacı, yenə başlandı da. Buy, üzgü çörüb hara getsən? Ay, vidadi, sən nənəmi? Ay, vidadi. Ay, üzgü çörüb hara gedisən?
Oyalın nə gözəl məktəb ləvazimatları var. Gör nələri var, ey oyalın. Həqiş, elə bil bayaq nəsə deyirdin. Elə bil ki, təşkil uşaqlığı tutubdu. Aparacam bu oyalın bu gözəl ləvazimatları, təkirəm onun qabağına, qəşəkcənə. Deyirəm başqa qat. Ofisayətdə təkcə oyalı məhsulları yox, həm də QX-in mətbəx texnikası, ASİS-in ofis ləvazimatları, bir də Türkiyə bazarlarında lider olan kassa məhsulları var. Ürəyin nə istəsə gəl. Sağ ol, alayı bacı, aladana. Qız atası. Bax, Papulyan dediyi iyi də parfümeri evi buradır. Özü də Bakının bir çox yerində bu magazinlər var. Bilirəm də, bu aşkım var. Biri Sarı metrosunun çıxışında, biri Nərimanovda Ağa Nemətovlada, biri Gənclik metrosunun çıxışında, biri Azadlıq prospektində, biri Memoriya cəmidə, biri Fəvvarilər meydanında, biri də ki, Mərkəzi Nirmanın yanında. İyi də parfümeri evində orijinal Fransa istehsalı olan ətirlərdir. Xan kolleksiyası, 7 gözəl, yeni xəmsə adlı beşlikdən ibarət olan ətirlərdir. Başqam, bir də Papulya demişdi ki, İdə parfümeri də çatdırılma var. Görürsən, düzdür. Bəli, xanım, düzdür. Siz 050-820-5555 nömrəsinə zəng vuraraq istədiyiniz ətri sifariş verirsiniz. Biz o ətri sizin evinizə və iş yerinizə hara desəz gətirib çatdıracağıq. Bir də İdə parfümdə eviniz və ofisiniz üçün ətirlər satılır ki, bundan istifadə edərək olduğunuz məkandan İdə parfümün orijinal ətirlərinin qoxusunu hiss eləyə bilərsiniz. Buyurun, müəllim, siz xanım üçün hansı ətir almaq istəyirsiniz? Xanım, mən almıram, balaşqam mən alır. Balaşqamın populyası çox imkanlı adamdır, ona görə balaşqam mən alacaq. Balaşqam, mən sənin ətrivi çoxdan sifariş vermişim, öz üstündə şəklim var. Mən bu ətri aparıb qoyuram maşına, hər kəsə göstərirəm ki, mənim belə ətrim var. Qız atası. Açıngi, çox sən. Bəli. Yemək nə var, mən azından önləmək. Gör, bir şey varsa bir yeyək. Yemək heç nə yoxdur. Nə varsa hamısı yeyilib. Daha doğrusu yemişəm. Görmürsən, bir şey olsa qənd olardı, çay içərmiş, qəndimiz də yox. Mən başa düşmədim, indi acından ölməliyəm mən. Çünki bir bax da. Acından ölmək istəmirsən, 7 istəyində çıxış yolun var. Gərək makaron süzüb, üstünə nəsə vurub yiyəsən. Bəs salam, onu da mən bacarmıram. Bacarsam nə var idi ki? Səni umutlu olan acından ölər ya. Çəbuy, bəs bunun üstündəki kotlet hanı? Kotlet nədir? Sən bilmirsən ki, mən bizim süfrənin bu keçublarına istifadə edirəm. Bax, klassiki də var, acılısı da var. Bundan əlavə edirsən bunun üstünə, dadından doymaq olmur. Yeyirsən, ye, yemirsən də özün bilərsən. Bura bax, gör nə deyirəm. Çaşıb arvadların yanında demə, ha, biz makaron süzü yemək gətmişik. Yoxsa ikimiz də könüb olacaq, alik. Başa düşdün, alik olmaq istəmirsən, sən gizli saxla. Sənin başını üstüdə bəy nəsir. Gel, ona bundan devam edelim. Tez ol, tez ol, tez ol. Офисайт мағазалар шәбәкәсі вә Солитон мағазалар шәбәкәсінің баш спонсорлығы ілі «Қыз атасы» сериалы рекламлардан сонра давам едір. Чингіз, ай Чингіз, гөр кім келіп, бір оян. Айыпты, күнгін орта олды. Гөр кім келіп? Гөр нәзә ярылмышам ки көзімә, анам көрсен. Келіп ола, анам ба, менем де, анам, бақ. Nənəmə, gəlmişəm də, tanımadım məni. Həttə danışır. Danışır, anam, anam. Dur, anam, gəlir. Hay, sağ ol, elə. Can balam, buna nə edəmsiniz? Heç nə, konfetdən bəsdir, nə edəcəyik? Can, can, can. Aslında neyin əşşi daha? Rəngi ruhu gedib bunu. Heç, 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 yazıq uşaq, rəngi ruhu gedib. Can, can, can. Aslında yaşayın, bu bayram günü qanımızı qaratmayın. Ağlaşma, qurub məhdə. Gəlmir, gəlmir, gələndə də uluyur. Alik, nə olub yenə? Nə olmalıdır? Alik, soyducunun üstündən şəkilimizi cırmısan? Cırmışam. WhatsApp-dan mənlə olan şəkili çıxartmısan? Çıxartmışam. Yerinə nə qoymuşsan? Qara ürək, qara, qapqara. Ürək?
Neynəməliydim bəs? Sənin bu dediklərinin müqabilində mən neynəməliydim, hə? Başıma and içməliydim, yoxsa o brinatdan taxtaç qoymalıydım? Hədə neynəmişəm də, açıqdır. Alex, sən bilirsə ki, mən mızmız adamları sevmirəm. Səsimi çıxartma mənə. De görüm, nə olub, nə xoşuma gəlməyib, açıqdır. Dartışdırma məni, cəmat oradan-buradan baxır. Xoşuma gəlməz də, sənə deyirəm, bayram günüdür. Yer yemək pişir ginəv. Paxlava pişir, şəkər bura pişir, qoy evdən iyi çıxsın. Sən mənə neynədin? Deyirsən, get mağazadan al, gətir ginən ye. Getdin, aldın o qup-quru şəkər burayla paxlavanı tökdün qabağıma. Danışmayın, neynə? Nə görək üçün sən mənə? Dəsəbə nəyə görə? Alik, bax, sən niyə mən başa düşmürsən ki, bax, bax, mən sən deyim. Hı. Mən səhər tezdən duran kimi neynirəm. Tez gözümü açmamış, qaçıram trenajora. Hı. Oradan çıxıram, gedirəm yogaya. Can, can, can. Oradan yorğun arığım, mən yazıq, çıxıb gedirəm saunaya. Mı can? Bax, Alik, mən necə çatdırım, oradan da gəlim girim mətbəxə. Yazığın gəlmir mənə. Sənin bütün bu sadaladıqlarımın içində nə doğmaca ərin var, nə də ki uşağım. Mən sənlə burada niyə danışıram? Mən sənlə burada niyə çənə boğaza çıxmışam? Mən gedirəm sənin anonun yanına. Səni dünyaya gətirən ana var. Qoy anon cavab versin. Alik, tutma əlimdən. Sizə bir şey olmamış, tutma anonun üstə get. Baxarsın. Alik, bəs bəs sən niyə mənə başa düşmüşsün? Bacişka! Kapını aç, bacişka! Bacişka! Nə olur be qız? Bacişka! Bacişka, kapını bağla, tez kapını bağla. İt düşüb dalınca. Yox, balaşqan düşüb. O. Balaşqan niyə sənin dalınca düşür? Day, bir dəfə düşüb alıb da. Yox, hə, bacişka, tanışmışıq, ona görə düşüb. Əşdi, balaşqan, bir dəqiqə qapını aç. Ay, balaşqan. Sakit olun, evdə adam var. Qaynanan qulaq gəlir, biz gəri özümüzü mehriban göstərik. Dalaşmağa vaxt tapdılar. Bacışqa bir dəfə mehriban nümunəvi göstərdi, aldılar da səni. Açmayacam, balaşqam, açmayacam. Dəlidirlər, ay qız bunlar. Az açmayacam deməyim nədir, balaşqa deməyim nədir? İkimiz də bir ahıldasız. Bacı, onsuz da mənim planım buydu ki, bir yaxşı süfrə açaq, hamımız yığışaq, sizi də dəvət edəyəm, gəlib oturasınız yuxarı başda. Vay, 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 qardaş, bu nə məsələdir? Yoxsa o şəhərdə doğulub deyən, özünü qaratskoy hesab eləyən o sarbaş arvadın sənlə belə müqavilə bağlayıb ki, bacı günlər yaxşı dolar. Ay, həliş, bəsdir də, əziz gündür də, yenə gilə güzər eləməyin. Hədi, mən arvad sözünə... Baxan adam, amma arvaz sözünlə oturtduran adama. Amma rast ki, təşkilat istəyir, kebabı özü bişirsin, lap yaxşı. Amma bir dəqiqədən qoy sizə bir kebab ət pulu verin, təşkilat çox həzə düşməsin. Bu, bu, xatirmə dəyəsən, xatirmə dəyəsən, dur, bindi çıxım gedim. Hə, yaxşı, nə qaydım? Təşkilat deyibsə, o kişi deyib sözün üstə durur, deyibsə özüm alacaq, məhdib deməli, o kişi kimi sözün üstə duracaq. Hədi yaxşı. Bəyəqləri, paxlavanı, şəkər buranı hədiyə elədim, badam burasız nə xonca, bir dənə... Hə, çox dadlıdır, çox... Təşkil kişi deyə kişi, sözün üstə duran kişidir, kebab pişirəcək. Hə, amma kebabı təşkilatın təşkil eləməyi lap yaxşı oldu, yerinə düşdü. Nazı da o qədər burundamaq eləməz, də deyərim, az, dəl boş gəlməyiblərə, əziz gündür. Nədir, ana-bala, nə qəşət şirin-şirin danışdınız? Hə, biz bilirik də. Bəy, xanım, ala. Sağ ol, sağ ol, çox sağ ol. Çox sağ ol. Qəşək-qəşək paxlavadan gözüm pişirmişəm, elə bilərsə magazindən zatdan almışıq, yox. Nəzakət xanım. Can. Yadınızdadır, Çingizlə təhminən toyu olanda ya, mikrofonu götürdün ha. Dedin ki, Çingiz mənim... Oğlum olacaq, oğlum yoxdur. Hə, yadındadır, yaxşı yadındadır. Elədir də, elə. Dedin, Vidadi də olacaq onun atası, mən də olacaq onun anası. Yadındadır. Yadındadır, hə, deymişəm, elə elədir, oğlum kimidir də. Bəs, bu boyda Vidadinin var dövləti ola-ola ya. Bəy o məslindən olan oğlum, vurmuş kimi divanda yatmalıdır, hə? Oh, Çingiz, mama qurban. Belə dur görüm, o elçi gəlməmiş həmin, sənə başımı salmırsan, utanırsan. Bir de də, de, bir aç de, nədir, necədir? Ay, sağ ol, nə? Niyə demirsən ki, nətər baxırıq sənə? Aç! Neynirik, aç de nə? Hə, aç de hamısını! O vaxtı, o vaxtı. İki mərtəbə... Bir diyan da, qax başlarına hamısını. Buna bax, yox, mama qurban, sənə o vaxtı gəldin, dedin ki, mənə ev al. Vidadi neynədir? İki mərtəbəli ev aldı. Sən neynədir? Dedin ki, ay ata, ay ana, ikinci mərtəbə mənə bəsdir, aşağını
restoran idi. Elə demişdi, elə demişdi. Sütunsuz zal, sütunsuz zal. Hə, nə olar? Aşağıdakı sütunları söktü. O da orada təpəsi üstə gəldi aşağı. Dedə, niyə? Mən heç də eləməmişəm. Nə eləmişsən, ay baba? Mən az şey eləmişəm, vidoşa, sizə, mənə. Hə? Az şey eləmişəm. Ada, didə. Qax başlarına. Bütün qax bölmək sizə nələr eləmişsən? Nə? Nə? Bax, deyək indi, mən bir-bir deyim. Xətirdə dəyilməsin. Mən bu qədər yəndə daş saqlamışam. Daş dinməmişəm. Aləmi dağıtmaq istəməmişəm. Amma bu dəfə danışacaqam, biləcəksin. Bax, bu vidoş içəri girəndə mən neçə dəfə olub ayağa qalxmışam. Ay, sağ ol. Biz dəyə nəhsin, biz hələ namın qabağında ayağa qalxmışam. Gör, mən necə oğul böyütmüşəm? Amma vidoş içəri girən kimi Çingiz Simin və komandası ayağa qalxıb. Niyə? Az şeyləmişəm. Sonra vidoş yemək yiyəndə az olub ki, vidoş deyir ki, Çingiz, gəl mənə otur çörək kəs. Biz dəyə nəhsin, hər kəslə çörək kəsin. Amma mən vidoşun xətrinə gəlib onun süfrəsində oturub çörək yemişəm. Özdə elə yemişəm ki, vidoşa yeməyə heç nə qalmıyor. Heç əzət verməmişəm o kişilərə. İndi deyirsiniz ki, mən vidacıyə heç də eləməmişəm. Mən ona siz deyə müraciət eləmişəm. Ey, buyur. Hə, buyur. Ha, yaxşı deyil axı, niyə məni incidirsiniz? Mənim ailəm var, mənim uşağım var. Mən deyirsiniz, uşağımı qoyub çıxıb gedib atamın evinə. Bəstələ! İndi Salitonun əcəmi filialındayam. Həli, yaxşı, oldu, oldu, hələlik, hələlik. Alex, salam. Əleykümə salam. Gün nə deyirəm, Alex, sadə bir işim şübdür, gəlmişsə sənə məsləhət almağa. Yaxşı-yaxşı yeməklə pişirmək istəyirəm, bir təşkil cana gəlsin. Ta gözüm çəkilsin, ey sən qaynanan qazanından. Sadəcə mətbəxtə köməkçim yoxdur, bu qaz pintəsi, sobası, bu məsələlər. Mənə bir məsləhət versən, evdar bir kişi sənlə. Salitonda elə bir fürsət, elə bir kampaniya var ki, gəl görəsən. Beko soba, plitə və aspirator Ankastra seti ayda cəmi 55 manata. Alman markası 61 litrlik Riffel soba, plitə həm də aspirator isə ayda cəmi 37 manata. Mən sənin arvatının bibisiyəm, mənə məzələnirsən 37 manat, 55 manat, yox birə. Bu nə danışırdı, mənlə danışırsan? Mən sənin tayin düşün deyil ama, özümü yığışdır. Beko Ankastra seti özü 300 əmanətlə verilir. İnanmırsan, get yaxınlaş kassaya, soruş, al, apar. Gedirəm, əgər dediyin kimi çıxmasa, Alik, sənin başında bir oyunu açacağım. Mənə təşi-təşi həqiqət deyəsən. Qız atası. Gəldim, neynirsən mama qurban? Gəldim mama. Hə? Hardan gəlsin? Mama hardan gələcək? Marketdən. Deyirəm ki, mənim bax bu auralarım qurtaranda özümün auram pozulur, bilirsən. Sevirəm də mən aura kağızları, neynim? Bu salfetlər mənim əlimdən tutur. Harada varam, orada da aura olmalıdır. Çeşidlərdəki çox mama qurban. Bax, hər cürə. Bax, bu mətbəxtə, hamam otağında əladır. Bu da ki, süfrənin yaraşığı. Gör nə gözəldir. Ay, nə qəşəyindir mama, yub yumuşaq, elə bir pambıq deyir. Bu yuduğum qabları da bundan quruda bilərəm. Qurutmaq nədir? Sən bunu par-par parıldadacaqsan, par-par-par-par parıldadacaqsan. Diyan, qabları mən özüm quruluyaram. Ala bir onu, ged o hamam otağına, ərin Çingiz bəy. Elə kimib ki, bütün da yer, göy hamısı sudur. Qəşək, qəşək divarları qurulmuşdur. Yaxşı mamam qurban, yeri. Elə bir uşaq şap-şap-şap eləyir, yeri. Özüm quruluyaram. Qız atası. Nazı, dur bir yaxşı çay dəmlə gətir, çək. Gör, yanında da bir ləzzətli şirniyyət nə verə bilirsən. Ay, vidadı, bu sənin üçün ləmandənin vafliləri, bu da şokoladları ye, ağzın dada gəlsin. Bəh, bəh, bəh. Nazı, bu nə daddı vaflidir? Hələ bir xriçotçuna baxıq. Adamın ağzında qaymaq kimi əriyirik. Çox ləzzətlidir. Bu hələ vaflidir. Sən ləmandənin, bax, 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 cürbəcür deyil. Hələ bir bu şokoladın dadına bax. Premium şokoladı, premium. Bu şokoladlar xüsusi reseplə hazırlanır. Deyirəm, mən ləmandini tanıyandan bu evdə çayın ardı arası kəsilmir. Rayonda bacım oğlunun elçiliyinə gedəndə bu ləmandi şokoladlarından da bir qəşək konca bəziyərsən apararıq ora.
qoyunlar da görsünlər ki, vidadolluların nə qədər istəyir. Ləmondenin xətrinə 2 kilo, 3 kilo qəşək bir xonça tutub apararaq. Qoy görsünlər, Nazlı Nəcir konfetlər yiyir, Nazlı Nəcir konfetlər yiyir. Hamısından, hamısından, vahli də olsun, hamısından olsun. Qız atası Tez keçir, tez ol, gecikmişik balas, tez. Nutkrem şokolad yağından ye, gerək. Tez-tez çörəyin üstünə yaxaq, qəşək-qəşək atayla bərabər ye. Deyən görüm, tələsin, bu qədər qatırım, bəh, gör nə qəşəkdir. Gör necə indi, baba, gör necə qəşək şəkildə bunu çörəyin üstünə yaxmaq olur, bax, gördün, qəşəkdir, buyur, götür. Ay ata, bu şokolad yağının bizə heç bir ziyanı yoxdur. Narahat olma. Heç bir ziyanı yoxdur. Çünki Nutkrem tərkibində palma yağı yoxdur. Özü də İtaliya istehsalı. Şəxsən mən bir bəy-bəsin nümayəndəsi kimi fəxr edirəm ki, İtaliya istehsalı olan şokolad yağından oturmuşam qızılmaq çörək yiyirəm. Ata, çox dadlıdır. Hətta yeyib qutarından sonra qabını fincan kimi istifadə edəcəm. Fincan kimi? Doğrudan. Yaxşı fikirdir. Tez olub gecikirik. Hala. Necə yaxın, məktəbə? Ayta, bugün 7-ci gündür, məktəb yoxdur. 7-ci gün hansı gündür ki? Bazar günü. Bazar günüdür, onda otur rahat. Otur, onda bulan ikisini də yiyərik. Ofisayt Mağazalar Şəbəkəsi və Saliton Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Şəkər buraya. İki dənə maqqaş vura bilmirsən, sizə elçi gələndə alov tərifləyirdi sənə, ay belə düş gəlir əlindən. Dedim, nə pişirə bilir, qayıtı dedi ki, tum qorur, yaxşı tum qorur. Açmayacam, balaşqam, açmayacam. Ədə, balaşqa deyil, əlikdir. Qapımıza papaq atmağa gəlməmişəm, sözüm var, aç qapını. Ay qız, əlikdir, bu saat bayram günü səsini atacaq başına, qonşular içində biyabır olacaq. Uşaqdan qaç da qapını! Qaç da qapını, dondur burda! Deyən də sən də, burda sən imkan vermişsin, içəridə də arvadın qapını açmır. Atamız nevdə də gəlir bilmir, üzvüzdən. Deyən də görürsən, əli uşaqlı, hara dürtüsən özü bir kəri. Bağla qapını. Biyabır olasın. Ne olur? Ben bizdədiyin, sakit olun da biraz da. Qanunlar olsun da sizdə. Qanunlar bir Margaret Thatcher zatdır. Hanım evdə. Hanım evdədir. Ama anına sözün varsa bugün saxla ürəyində, sonra bayramdan sonra deyərsən. Mən sözümü bayramdan sonra deyə bilmərəm. Mənim sözüm bayramla bağlıdır. Bayram tutarandan sonra sözümü daha nə deyim mən? Gün almışdı sözün sənin. İdiyə qalıb. İndiyə qalıb. Didə ərvə. Didə başıva. Didə başıva. Az bir iş verin, işləsin də. Nə qədər kösalıq eləyəcək bu mənim yazıq oğlum. Axı, bəyinə sinirləndi. Yazıq ilan vurmasın elək də, oradan deyirsən yazıqdır. Abala, elə danışırsan ki, elə bir ki, il boyu kösalıq eləyib. Bir də ki, ona heç kim vadan eləməyib, get kösalıq elə. Bu bir, ikincisi. Hən də bir kürəkən qaynatanın yanında işləyir, hə? Harada görmüsək, yüksək maaşla sürücü işləyir. Hələ bu azmış kimi, bəy qızını səhər dərsə aparanda onun da pulunu əlavə alır. Daha neynəməlidir bu kişi? Çingizdə də, neynəməlidir? Naska, biz gəldik. Səni bir dəqiqə olar. Hədi, bir dəqiqə deyən görək. Niyə? Şətəki mərfət qanacaq yaxşı şeydir. Bir mərfətin qanacağın olsun, bacana. Bir görmüsən, mənim anam gəlib. Sən anan gələndə mən belə edirdim, qaçırdım qabağın ayaqqablarını çıxardırdım. Görüş də. Adam, nə basıb bağlayırsan? Ay, afiriz. Sən mənim anamla üzücə gələndə salam vermişsən, hə? Toyumuzdan qabaq 200 manat pul almışsan anam Tahirədən. İndi qapıdan gələndə pəncərədən qaçıb gedirsən. Salam qaçmır. Qayıdıb gəlib salam verərəm. Naska, olar səni bir dəqiqə. Sözüm var sənə. Gəl, sözüm var sənə. Ən həyatsızıdır. Gəlirsən? Gəlirəm də bu. Ufuldama, Ali. Sənin bu qızın səbinə məni yığıb boğazan, yığıb baba, xırt deyimdədir. Nədir yenə mənə? Üçünəm, düşüb idim anın dalıyacan. Amma ömrümdə bircə dəfə mənə qulaq astı. Nə oldu? Nə oldu? Qızımız oldu, adını qoydun Naska. Qoymadı? Hə? Mama qurban. Aycan. Mama tutdu mənə, ayır iş var, hə? Mama qurban. Alik. Aycan.
sevindirdin mamanı. Nə olub? Sən səbişi burax mənim öhdəmə. Ay onu saçlamaq yox indi saçlayanlara bax belə vəziyyətdə 100% oğlunuz olacaq bu dəfə. Adını da Vidadı qoyarsın. Maması qurban. Şükür, şükür. Ay Naska, mən deyirəm həm dəm dəmə, sən deyirsən dəmlən dəmə. O deyil. O söhbət deyil. Hə, bənədir. Bayram deyir. Cəmaatın evindən iyi çıxır. Deyirəm şəkər bura paxlava bişir. Bu nə deyir mənə? Dilidi get alma qazindən. Hazır. Sifariş elə. Yaraşar mənə, hə? Raskot deyib bu ye. Ali, il boyu şəkər bura paxlava yeyirsən burada. İl boyu sənə ev şəkər burası paxlavası qoğalı lazımdır. Oyla işin düzəlir. Hə? Hə? Bura gəl sənə mama söz deyəcəm. Yaxşı söz deyəcəm. Sən mənim canım. İtələmə məni. De geldin. He, çok sağ ol. Az tehbine. Buraya gel görüm. Nezaket gitti. Böyle yüreği sözümü diyebilmedim ona. Deyip ki iş düzeltmişik oğlun için. Takside işleyir. Ay kız bu boyda var devletin içinde ya. Bu taksavatlık nedir? He? Bu taksavatlık nedir? Taksine hele İşlərindən sonra da gedib taksi sürə bilərsən də. Taksi nədir? Bəy xanım, xanım. Papam Çingizi taksiyə düzəltməyib. Papam Çingizi özünə sürücü götürüb. Çingiz atamın o bahalığında maşınında, o bahalığında benzini ilə taksavatlıq eləyir. Aa, gül kimi oğlan vermişəm sizə. Mən yanıram, mən yanıram ki, mən... Mənim günahım deyil, mənim günahım deyil. O, sənə atanın görməmişliyidir. Kim ona demişdi ki, bahalı maşına, çoxlu benzin aparan maşına. Ucuz alardım, mən də az işlədərdim. İndi salam Meliki. Hükmü salam. Bayramınız da mübarək olsun. Sağ olun, sağ olun. Siz sağ olun, iki bir illər qarşılayasınız. Alik, mama qurban, sən bir yaxşı-yaxşı denən o qəşə səs tonunla denən ki, hal-hazırda sənin yaşadığın evi kim alıb? Ayacaq ay mama, gör ki bilmir. Kim alıb, kim alıb? Kim alacaq? Alik, Alik, al yoxdur bəyəm. İşləyir, qazanır, alır. Ay Naska. Can. Ay mənim canım cigərim. Mən qaynata əlinə baxan kürəkənlərdən deyiləm. Sən məni nə hesab eləmişsən? Mən bəyəm sənin fikrincə, sənin düşüncəndə bəyəm o... Anası buradadır, dərinə getmə. Olsun da anası burada. Çingiz! Anamız ölüb bəyən. Çingiz! Çingiz! Heç nə demirəm. Bax, anun da burada, biz də burada. Buyur. Bir say görək, bu vaxta qədər, evliliyinizdən bu vaxta qədər. Sənin o qaynatan, Vidadi müəllim, sənə neçə dəfə ev alıb, sayın, sayın. Bir dəfə! Üç dəfə! Bir dəfə ev alıb mənim adıma. Ay, sən adım alıb. Bir dəfə alıb da, hə? Bir dəfə. Bu nə olub ya, qapını niyə qırırsın? Qapı nə, heç nə, balaşqam qapını bağlayıb, neçə saatdir çöldə gözləyirəm, mən içəri bıraxmırlar. Belə də görürüm. Qapı nədə, balaşqam, aç! Qapı ala, mənəm, aç qapını, atandı. Aç, görün qapını. Görmür, imkan verir. Bu yəqin sözümü deyib, ondan sonra da balaş qapını deyib, görmür. Qapını bağlayayım. Ha, qızım, bir daha görməyə nə olub, nə məsələdir? Heç nə, papuli, dalaşmışıq, gəlməsin o bizə. Dön, görmür, deyib. Sən bu, gəl bura görün. Dondum, papuli, gəl çıxdı. Nə məsələdir, bayram günü nə üstə dalaşmışsınız? Ay, papuli, nəyin üstə dalaşacaq? Evdə bu paxlava pişirir, dedim onun üstü fındıqlı elə. Bu da dedi, yox, fındıqlı dadda olmur, qoz delimək istəyirəm. Ona görə neçə saatlardır ki, mən durmuşam, bax, bu soyğun qabağında. Ay, bala, pişirdiyiniz paxlavaların yarısının üstə fındıq qoyun, yarısının üstə də qoz. İkiniz də yeyin, barışın geçsin. Halam olsun sənə. Balaşqam, görürsən papuliyanın necə müdri insandır? Hə, hər boş şeyə görə adam dalaşmaz. Başla, bax. Bəy xanım bacı, xoş gəlmişsiniz. Sağ olun. Nə var, necəsiniz? Sağ olun. Bayramınız da mübarək. Sağ olun.
Bayramım o vaxt mübarək olar ki, oğlumun bir evi olar, da gəlib onu burada divanda yatan görməzdim. Səminə, Səminə, nəzət et. Siz gedin mətbəxə. Ver onu mənə. Gedin sürdən hazırlayın. Ev, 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 ev elə bil ki, quş qəfəsidir. Səhər verir. Evəliyimiz xaş burnundan gəlsin səhərin, Ali. Bəy xanım xanım. Bəli. Bura Çingizin öz evidir. İstər divanda yatar, istər mətbəxtə yatar, istər pilləkəndə yatar, istərsə də gedib öz yerində yatar. Çox pis oldum mən divanda görən onu yatmaq. Mən ona öz evində deyə bilmərəm. Axı belə eləmə, elə eləmə, mən nə deyə bilərəm ki ona? Bəs onda nətər olur, siz səhər mənə durquzmaq gördünüz, sizdir. Siz mənə səhər durquzmadınız işə, niyə? Çingiz. Bəli. Gördüm, şirin-şirin yatmışsan, ürəyim gəlmədi, səni yuxudan oyadam. Dedim, elə özüm gedərəm. Bəy xanım bacı. Bəli. Ayrı sözünüz, qulluğunuz. Yox, yox, sözüm yoxdur. Uşağım bəy ailəsində böyüyən uşaqdır. O divanda yata bilməz. Narahat olmayın. Yaxşı, onda mən də gedim yavaş-yavaş. Bayram aşı pişirməmişəm, gedim bayrama hazırlaşam. Necə istəyirsiniz? Heç məhz, mən də gedim. Qalın burada qeyd edək, bayram bir yerdə. İnşallah, inşallah. Mən də gedim mamamı yola çalıb. Gəl, gəl ayol, gəl. Gəl, aman qurban olsun sənə. Sən də bunları belə qələmə vermişsən ki, mən də elə bildim ki, sən burada Alman əsirliyindəsən. Buna bax da sən. Ay, mama, yanıram. Sən əvvəllər söz ehtiyatın çox idi, indi azalıb. Niyə? Mən səni bura çağırdım ki, bunlardan evi alaq, mən də onu satın bir böyük işə yatırım edeyim. Ada, sənin əli qaynatan böyük yatırımdır da. Bundan çox nə istəyirsən sən, hə? Dey, qardaşım var, ey, qardaşım. Dey, qaynatası qoladı onu evdə. Dedi, get işlə. Bəy, gələn var, mama. Ada, da özün döydün də. Özün döydün, mə, özün döydün. Nənə, gedirsən. Hə, gedirəm, ey, sənə qurban olurum mən. Bəy, sən evdə idin. Hə, evdə idin. Biz bayaqdan niyə gəlmirdin nənə ilə görüşməyə? Ay, nənə, özüm gəlmirdim ki, əli boş gəlmirsən, səni pərt eləməyik. Hə, sənə qurban olan nənə, o sənə sözün də öyle. O yılan təhminə var, o sözdə. O sənə qurban olaram mən. Əşi, nənədir, nənədə nə var, yardım, nənə neynəsin, nənənin nəyi var, sənin ocun baban var, get nazoşdan pul al, bildin, nənədə, yaxşı mama, sağ ol. Sağ ol, bala, ağıllı ol. Başdı. Ağıllı ol. Başdı. Dedim, ağıllı ol. Dedim də başdı, nədir? Avtobus burada qabaqda dəyir. Mamayla bir yumurta döyüşürək, kalın. Döyüşürək, gəl. Kim udacaq, hə, nəmiş? Mama. Ayrıza deyil, kim udacaq sizə? Mama, mama, mama. Mama udacaq. Mama udacaq. Mama udacaq. Mama udacaq. Mama udacaq. Uduzdu, uduzdu. Abi, dağcaq. Bu, Çingizə mi gəlsin? Sincə dedim, həyətdə bir yaxşı tonqalqal açım, çörəkdən sonra üstündən hoplanarıq. Çörəkdən sonra, tonqalın da yanında bir manqal qursaydı, özümüz kebab eləyərdi, hamısı abadır. Ay, Nazır, çatırlar da, bu da qədər çatırlar, nə olur? Özümüzün çoxluğu özümün isti kebab gəlir. Kimdi yeyən? Əvidədə, ağlım özünə getməsin. Yaş görün bunu. Təşkilat ət yiyən adamdır. Ət yiyən. O soyuğu ver, qızlar yesin. Sən antrikotdan zaddan qoy görək bura. Nə antrikot? Antrikotdur, hə? Sən bilmirsən ki, toyuğun antrikotu olmur. Neçə ildi kağı yiyəsən? Ət kebabı yoxdur. Ay, qızım, başqa qızı tapmadıq, deyilə bu qazan ancaq o sıxdı. Bir əllərimi kibifə salardın da, bu toyuq kimin arasına çatacaq? Ay,
iftədindir. Qoymadın axşamdan dedim ki, bir qazan yarpaq dolma düşüm. Nazım, narahat olmayın. Ət yeyən quş dimdiyindən bəlli eləyir. Yaxşı ki, sizə ümid olmamışam. İşimi ehtiyatlı tutmuşam. Elə mi? Qəssabın Firuduna demişəm, bu dəqiqə kebablıq əti gətirir, kebab çəkir yolu. Rıdaş, tez ol! Get maşını çək! Fredo! Ocaq çox yekə olmuşdu, aşın maşının üstünə indi yanacaq, gel ol maşını! Ailəmi dağıtmaq istəyirəm ki, mənim burada uşağım var. Sakin, sakin. Nə istəyirsiniz mənim oğlumdan? Nə istəyirsiniz? Bu da deyir yox, qozlu daha tatlı olur. Onun üstündə məndən dalaşıb da 3 saatı durmuşam bu soyuqda çözdə. Ay qızım. Səndən gedirik, coşqundan gedirik. Az şeyləmişəm sizə, Nəzakət xanım. Onları niyə demir sizə? Danış da, danış da, mama, danış da. Qaxara, bütün qax bilir bunu. Bəli, niyə qaxmıram ki? Hamı bilir ki, mən sizə neylər eləmişəm. Az olub... Ha? Nə də zordur da, qalx başa deyib. İndi deyirsən ki, mən heç də eləməmişəm. Bəsdir! Ayıb olsam! Mənim gözlərim! Göstər. Bir şeyə mən baş vermişim, mən dilim yoxdur! Toymusan qabaq 200 manat pul almışsan anandan. Qapıdan gələndə pəncərədən qaçıb gedirsən. Diksindim elə bildim kimsə. Ürəyim düşdü. Dedi Alif də gedir ya. Allah haqqını bir də keç. Azında bax eyni bu banalaram. Officeite mağazalar şəbəkəsi və Saliton mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı bitdi. Qız Atası.